Her birinizə uğurlar arz edirəm. İndi mən istərdim ki, uşaqlar, gənclər yerində əyləşsin. Həmişə olduğu kimi mən istərdim sizdən, mənim bir dəyərli qardaşım, bədəhi ustası Namiq Mənanı deyə bu səhnəyə dəvət edək. Bir yerdə saz və bədəhə, bir yerdə bir gözəl bir adaşımız da bunu gördü. Elə belə başlayaq ki, daha bir maraqlı olsun. Xoş gördük yadaş. Çox sağ olun alqışlarınıza görə. Mən auditoriyanı salamlayıram. Bütün bizi seyr edən tamaşaçıları salamlayıram. Və gələn qonaqları anbaan gün-gündən inkişaf edən Sumqayıtımızda görməyə çox şadım. Bir özünüzü də alqışlayın ürəkdən, xahiş edirəm. Ay maşallah. İndi adaş deyir adaşla. Buyur görək adaş, sən bir Fadiyə Səyyah ver, gedəndə qaytaracaq. Mənim repertuarımı bilirsiniz, maşallah. Bu barmaqlara alqış düşür, ha? Alqışlayaq da. Ay maşallah. Köklə sazı finaldır bugün, qalib olan şəxsə halaldır bugün, qalib olan şəxsə halaldır bugün. Gəlməyə söz süzün nəzərə gözlərə, hər birimiz birinci süz bizlərə. Şərait yaradır sizlərə, Dünya TV doğma kanaldır bugün, Dünya TV doğma kanaldır bugün. Aşıq köklə sazı finaldır bugün, qalib olan şəxsə halaldır bugün. Aşıq köklə sazı finaldır bugün, qalib olan şəxsə halaldır bugün. Ki sən dəliyirəm, qalibi indidən təbrik eləyirəm. Mercedes-li qlab orginaldır bugün, Mercedes-də var orginaldır bugün. Aşırı köklən sazı finaldır bugün, qalib olan şəxsə halaldır bugün, qalib olan şəxsə halaldır bugün. Fərhad müəllim çox tab edib əzaba, Böyük bəyin adı da düşüb kitaba. Nazirlər xanım Kəmalə Nüşabə, hər biri ceyrandı maraldır bugün, hər biri ceyrandı maraldır bugün. Aşıq köklə sazı finaldır bugün, qalib olan şəxsə halaldır bugün. Aşıq köklə sazı finaldır bugün, qalib olan şəxsə halaldır bugün. Şəkərdir, baldır bugün, şirin nabat şəkərdir, baldır. Ay aşıq köklə sazı finaldır bugün, qalib olan şəxsə halaldır bugün.
gün galip olan şəxsi halaldır bu gün. Birləşir Sumqayıt, günü gündən gözəlləşir Sumqayıt. Arzular gerçəkdir, realdır bugün. Arzular gerçəkdir, realdır bugün. Aşıq köklə sazı halaldır bugün. Aşıq köklə sazı finaldır bugün. Qalib olan şəxsə halaldır bugün. Aşıq köklə sazı finaldır bugün. Zurnayından o biri halaldır bugün. Bay bay. Alkışlara eşitmeliyim. Bugün seçilmiyir heç toy nişandan. Adaş grubu işini gedir plandan. Adaş grubu işini gedir plandan. Zurna sesi oradan, saz da bu yandan. Maşallah final orijinaldır bugün. Maşallah final festivaldır bugün. Aşık köklü sazı finaldır bugün. Galip olan şahsı halaldır bugün. Aşırı köklü sazı finaldır bugün. Galip olan şahsı halaldır bugün. Uzaq olsun ondan namərdin toru. Uzaq olsun ondan namərdin toru. Bu verilişin raistir rejissoru. Bu verilişin raistir rejissoru. Telefonuyla çəkir oradan fəaldır. Telefonuyla çəkir oradan fəaldır. Aşıq köklə saz bugün finaldır. Qalib olan şəxsə bugün halaldır. Aşıq köklə saz finaldır bugün. Sədəfcah cəlaldır bugün. İnci sədəfcah cəlaldır bugün. Aşıq köklə sazı finaldır bugün. Qalib olan şəxsə halaldır bugün. Qalib olan şəxsə halaldır bugün. Adaşam, var olun alqışlarımıza görə. Sağ olsun Nüşabə xanım. Doğrudan da Namiq Fərhad oğlu, Fərhad müəllimi mən alqışlayıram, təbrik edirəm ki, çünki övladın hər bir uğuruna özündən də çox mən deyərdim ki, valideyn sevinir onun uğurlarına. Sağ olsun ki, cəmiyyətə yararlı övlad yetirmək ata üçün böyük bir fərəhdir ki, mən istəyirəm Fərhad müəllimi alqışlayaq ki, cəmiyyətimizə belə bir övlad yetirib. Və səni mən nəyə görə alqışlayıram, Namiq? Sağ ol ki, sən öz maddiyyətinlə, öz maddi vəsaitinlə bu gəncləri yeni yetmələri daha da həvəsləndirirsən, daha da sənətə ruhlandırırsan. Mən bayaq deyirəm ki, mən bilsəydim burada maşın qoysan, elə özüm də iştirak edərdim. Bir-iki yarışmada iştirak edib qalib olmuşam, ona görə maşını görəndə sakit oturma olmur orada. Uğurlar arzulurəm, daima sən uğurları və sevinə yadaş, var olasın.
Çox sağ olun. Mən xahiş edirəm mənim dəyərli qardaşım. Mən keçən dəfə də dedim ki, sözün əsl mənasında mənim bu incəsənət aləmində nə olub ki? Sözün əsl mənasında mənim 2 dənə burada belə deyək də incəsənət aləmində 2 dənə dost dediyim bir şəxs verib. Biri var, biri Namiq mənadır, biri də Aşıq İlham Aslan Bəylidir. Yəni bunların ki, düzdür, o birər də sənəsi dostlarımızdır. Gəlib gedirlər, sağ olsunlar. Yəni belə deyək ki, amma bir sir deməyə, sir qanan ya bir olar, ya iki olar. Yəni mən bilirəm ki, bu 2 dənə mənim dostlarım. Bunları dost deyib güvənmək olar. Adaş, səni öpürəm, sən dəyərli bir qardaşsan. Çünki hər bir zaman sən də öz layihələrində həmişə birinci olmuşsan və onları həyat çox layihələr keçmişsən. Var olun, iştirakçılara uğurlar arzulayıram. Mən də iştirakçılara uğurlar arzulayıram. Bayaq elə mənim sözümə fikrimə istinadən Namiq adaşım deyirdi, həyacanı qoyun qırağa. Bu gün doğrudan da şov sözü göstərmək deməkdir də, latınca hərfin mənası. Bu gün doğrudan da bir şov göstərin, baxaq, zövq alaq. Nə deyirsiniz? Ay maşallah. Sağ olsun Dünya Televiziyası, sağ olsun Ramiz müəllim rəhbəriyyət ki, siz üçün belə şərait yaradır. Bugünkü gündə doğrudan da sizin tanınmağınız üçün. Görün, sizə milyonlarla insanlar baxır. Ona görə çalışın, bayaq dediyimiz kimi, həyəcanı qoyun qırağı, elə görün, deyinirsiniz. Alqışlar sizə, uğurlar sizə. Sağ olun, Namiq müəllim. Gözlərindən yaş axsa, gözümə qan dolursa, ağrı olsa canında, xəta olsa başında, saçlarımı küləklər bircə-bircə yolursa, bu eşq deyil, bəs nədir? Demirəm ki, inanma, demirəm ki, gəl inan. Nə sənə söz borçluyam, nə sevgidə var iman. Səni qazanmaq çətin, məni itirmək asan. Hayana yol gedirəm, hamısı bəhanədir. Bu eşq deyil, bəs nədir? Səsini eşitdim, bədənim əsdi. Həsrətin səbrimi doğradı, kəsdi. Bir aciz qulunam, rəhm eylə bəsdir. Sən göylərdən yerə inən bir mələk, dəyməyəydim sənin qəlbinə gərək. Səninlə bir yerdə getdiyim yollar indi sənsiz görüb qınıyır məni. Bəlkə də Allahın qismətidir bu, çəkib imtahanı sınıyır məni. Saçlarımın içinə tala tala qar yağır, gəncliyimə əlvida, yaşıma nübar yağır. Bir vaxt sevgi yağırdı, indi də qubar yağır. Yavaş yavaş görürəm, cavanlıq sallamədir. Bu eşq deyil, bəs nədir? Şaqraq gülüşlərini çıxarmışam huşumdan. Şaqraq gülüşlərini çıxarmışam başımdan. Yadıma sən düşəndə tüstüm çıxır başımdan. Həyətdəki hər çiçək jaləsini toplayır gözlərimin yaşından. Könlümdən könül qaçır, səhrada viranədir. Bu eşq deyil, çarəsiz dərdlərə məlhəmim mənim, gedib gəlişinlə hər qəmim mənim. Ruhuma ən yaxın həmdəmim mənim, bilmirəm ki dostsan ya mənə yarsan. Tək onu bilirəm, yaxşı ki varsan. Sağ olun Nazirə xanım. Namiq müəllim, əlavəniz varsa, eşidək sizin də fikirlərinizi. Hə, vaxtın azlığı nəzərə alaraq, mən iştirakçıların hər birində istedadı var, sadəcə olaraq öz fikrimi söyləmək istəyirəm.
Bir balaca ifa eləyəndə çalışın öz dünyanızda qafanın. Auditoriyanı görməyin, zalı görməyin. Yəni öz dünyanız olsun. Sadəcə olaraq iştirakda, çıxışlarınızda biraz mimika çatışmamazlığı vardır. Bir iki nəfər istisna olmaqla. Məsələn, Tufan işıqlı gələcəyi qarşıladı. Mən tərəf göstərmək istəmirəm. Bunu bəzi aparıcılar da bilmir. Aparıcı tərəf göstərə bilməz iştirakçıya. Səlahiyyətlərindən, hüdudlarından kənardadır səlahiyyət hüdudlarını. Çalışın biraz özünüzə qaparın. Bir balaca da yenə deyirəm öz dünyanızda o mimikaları göstərin simavızda. Uğurlar arzulayıram hər birinizə. Olar da inşallah. Yenə şükür elə o gözə görünməz. Çox sağ olun dəyərli fikirləriniz üçün.